Baxın, dəyərli həvətlərim, toyuqdur. 2 toyuq birləşir, pişikə dov gəlir. Ancaq bəzi insanlarda toyuq qədər cəsarət yoxdur. Baxna, toyuq qədər cəsarət yoxdur bəzi insanlarda. Baxın toyuqlara baxaq. Toyuqlara baxaq. Baxın dəyərlərim, bir toyuq pişik döyürdü, o biri toyuq gəldi, kömək elədi, pişik qortdu. İndi pişik həmen o gələn, kömək edən toyğacındır. İndi bu dəfə o biri toyuq döyüdü. İndi bax bu gəlir pişiyin üstə. Bax, bax, bax. Toyuqlar necə bax? İndi ona bax o biri döyüdü, bax pişik. Ağır pişiyə qovullar. Təsəvvür edin ki, pişiyə bax, bax, hop, gəldi. Dank. Görürsünüz? Bax bizdə bəzi insanlarda inan ki, Azərbaycanın 80-90%-ində o toyuq qədər qey, şey cəsarət yoxdur. Baxın, odu bax. Ölə pişik elə belə heyvan deyil ha. Pişik. Pişiği məğlub eləmək çox çətindir. Pişik o boyda ən vəşi pələk kimi itləri nə günə qoyub pişik. İndi sözüm indi ondan getmir dəyərlən vətənlərim. Həlal olsun. Bəlkə burda başqa Azərbaycan xalqının 99%-ndə olmayan, cəsarət bəlkə 90%-ndə, bəlkə faizdə yanlış eləyirəm. İndi ətrafınızda baxın də. Bağa Görün e, it iti necə sudan xilas edir. Baxın. Baxın. It o erke yetti, o da dişidir. Görün itini idi fərq Bu yad itdi, kimin itidi fərq eləmir. Ve it görün iti necə sudan çıkartmak için betondu. Özde də qabağa sürüşü sürüşüb onun yanına düşə bilər. özü də axıb gedə bilər. Baxın, ancaq mücadiləsini əskiyə eləmir. Baxın, necə baxın, necə çəkir, necə nə edir. Bütün hallarda el çəkmir, pəs etmir. Amma bizim birimizi polis döyəndə o birimiz qaçırır, o birimiz kömək eləmir. Bir Avropaya gedəndə deyil, Azərbaycanliyə sə, or bax qulağından tutub axır çəkəcək. Çəkəcəy, çək, çək, çıxar. Bax, görürsünüz məhz həvətələr. Bax, görürsünüz? Görürsünüzmü? Görürsünüzmü? İndi bizim polis, gör nə qədər oğraş polisimiz var ki. Polisə it deyirik, bax bu itləri təqdir eləyirik. Azərbaycan polislə it deyib itləri təqdir eləməyin. Köpək sözünün mənası sadiqlik deməkdir. Köpək sözünün mənası elə belə deyil və it deyib iti təqdirən polislər gör bax adicə heyvanlar belə bir-birini xilas eləyir. Ancaq bizim polis eee yeah. şou göstərir yalandan gör nə qədər xalq oğraş kimi anasını əmçeyini kəsən kimi baxır ki polislərə e, polislərin hər hansısa bir reklam eləyirlər e, polisin e, aşağı da olsa imicini qaldırmaq üçün.